Şəmkirdə yol nəqliyyat hadisəsi baş verib. Hadisə Şəmkir-Gədəbəy avtomobil yolunun rayonun Yasamal adlanan ərazisindən keçən hissəsində qeydə alınıb. Hərəkətdə olan iki avtomobil toqquşub. Qəza zamanı 3 nəfər xəsarət alaraq Şəmkir rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Yaralılar 1999-cu il təvəllüdlü Fəxri Adilzadə, 2001-ci il təvəllüdlü Günel Əliyeva və 1970-ci il təvəllüdlü Xanım Əliyevadır. Onların vəziyyətinin orta ağır olduğu bildirilir. Faktla bağlı Şəmkir rayon polis şöbəsində araşdırma aparılır. Fuad Nazimoğlu, Elşad Cəfər, Anar Rəhimov, APATV.